Real Nefinində İsmail Yaşar oğuldu. Bu günləri Dövlət Turizm Agentliyi ilə sahibkarlarla və turizm şirkətləri ilə görüş keçirildi. Görüşün əsas məqsədi barədə bizə Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan müəllim Qasımov cavab verəcək. Kənan müəllim, salam, xoş gördünüz. Əleyküm salam, xoş gördük. Kənan müəllim, bugünkü görüşün əsas məqsədi nə idi? Yəni bu Dövlət Turizm Agentliyi bu günləri sahibkarlarla görüşdü, turizm şirkətləri ilə görüşdü. Ümumiyyətlə bu dövlətlə turizm şirkətləri və sahibkarlarla olan, aralarında olan əlaqədən danışın, dövlət hansı şəraiti yaradır, hansı güzəştlər olunur sahibkarlara və turizm şirkətlərinə? Çox sağ olun. Bizim üçün bugün görüş çox önəmli görüşdür. Çünki Dövlət Turizm Agentliyi olaraq biz ölkədə turizm siyasətinin müəyyənləşdirilməsi, eyni zamanda turizmin inkişafı istiqamətində işlər həyata keçirdiyisə, mütləq mənada turizm sənayesinin rəy və təkliflərini nəzərə almaq, onların problemlərini dinləmək, o problemlərin həlli istiqamətində onlarla birgə çalışmaq bizim üçün ən vacib olan məsələlərdən biridir və turizm sənayesinin üzvləri turizm içində real iş görən insanlardır. Onlar turistlərlə birbaşa ünsiyyət quran, turistlərlə birbaşa işləyən, turist məmnunluğunun artırılmasına və ya da formalaşmasına birbaşa təsir göstərən qurumlardır, şəxslərdir və təşkilatlardır. Ona görə də onların məmnunluğunun ilk növbədə birinci olaraq artırılması, eyni zamanda onların problemlərinin həll olunması, dolayısıyla turistlərin problemlərinin həll olunması deməkdir. Turistlərin qarşılaşa biləcəkləri problemlərin həll olunması deməkdir və turist məmnunluğunun artırılması deməkdir. Biz Dövlət Turizm Agentliyi olaraq mütləq mənada çalışırıq ki, turizm sahəsində çalışan şəxslər təşkilatlansınlar, assosiasiyalar formalaşdırsınlar və bu assosiasiyalar vasitəsilə öz problemlərini qabartsınlar, dövlət qurumlarına çıxsınlar və o zaman bu problemlərin həlli daha çevik həllini tapır, daha çevik həll olunur və bu problemlər heç bir zaman diqqətdən kənarda qalmır və mütləq mənada dövlət qurumu olaraq çalışır ki, məsələlərin müsbət mənada həllinə əlimizdə gələn köməkliyi əsirgəməyin. Ümumiyyətlə, bu sahibkarların, turizm şirkətlərinin ən çox rastlaşdığı problemlər hansılardır? Yəni, nə ilə bağlı ən çox müraciətlər olur sizin quruma? Bizim, yəni, Dövlət Turizm Agentliyi olaraq biz bir çox məsələlərlə bağlı, təbii ki, həm turizm şirkətlərindən, eyni zamanda otellərdən, eyni zamanda turizm fərdi şəkildə məşğul olan digər qruplardan müraciətlər daxil edir. Təbii ki, bir çox hallarda əsas təkliflər stimullaşdırıcı, təşviq paketlərinin hazırlanması, təqdim olunması, onlara bu sənayedə özlərini ayaq tutura bilməkləri üçün dəstəyin göstərilməsi, onlarla bir çox məsələlərin müzakirə olunması, çünki onlara turistlərlə ünsiyyət quran birbaşa qurumlar məhz həmin turizm sənayesinin üzvləri olduqları üçün onların bu məsələlərdə nə qədər çevik reaksiya verə bilsələr, onlar turistlərlə nə qədər effektiv şəkildə işləyə bilsələr, bu ümumiyyətə ölkə turizminin inkişafına töhfə vermiş olur, ölkə turizminə fayda gətirmiş olur və bugün Azərbaycanda ən əsas məsələlərdən biri təbii ki, peşəkar kadrlarla bağlı məsələdir, turizm sahəsində çalışan peşəkar kadrlarının. Demək olar ki, bugün biz bu məsələnin obyektindən xəbərdarıq, məlumatlıyıq və çalışırıq ki, mümkün qədər daha çox peşəkarların bu sahəyə cəlb olunmasına nail olaq ki, bu sahədə olan problemlər də öz həllini tapsın və eyni zamanda müəyyən bir vergi, güzəştlərin tətbiqindən gedir söhbət bununla bağlı müəyyən vergi, güzəştlərin tətbiq olunmasını istəyirlər, eyni zamanda investisiya layihələrinin həyata keçirilməsindən bağlı təkliflər var və bütün bu təkliflər təbii ki, Dövlət Turizm Agentliyi tərəfindən öyrənilir, araşdırılır, qiymətləndirilir və yəqin ki, bu yaxın gələcəkdə bununla bağlı da real işlər həyata keçiriləcək və turizm şirkətləri, turizm sənayesinin üzvləri real təşviq sənədləri, təşviq paketlərlə təmin olunacaqlar. Amma təbii ki, bu müəyyən bir zaman çəkir, müəyyən bir zaman çəkməlidir və bu turizm təşviq sənədləri o halda verilməlidir ki, turizm şirkətlərinə və ya da turizm sənayesinin üzvlərinə bu qarşıdakı növbəti bir ildə hansı bir fayda, iqtisadi faydasını ölkəyə gətirsin. Yəni, bunlar bütün bu real təkliflər, real güzəştlər yalnız ölkə iqtisadına faydası nəzərə alınaraq tətbiq edilə bilər və bunlar öyrənilir, qiymətləndirilir, bu turizm təşviqindən bağlı hansı işlər daha effektiv nəticələr verə bilər, bunlar araşdırılır və təbii ki, müvafiq təkliflər və qiymətlər göstərilir. Sonuncu sualım Formula 1 ilə bağlıdır. Bildiyiniz kimi artıq saylı günlər qalıb, Bakıda bu yarış keçiriləcək. Bununla bağlı sahibkarlara, turizm şirkətlərinə hansı güzəştlər olunur, hansı şərait yaradılır? Ümumiyyətlə, Dövlət Turizm Agentliyi olaraq, yəni bu az müddət ərzində hansı işlər görüləcək ki, paytaxtımıza üst tutan turistlərimiz paytaxtdan razı qalsınlar və onlar üçün turizm sahəsinə aid bütün məsələlər öz həllini tapsın, yəni problemsiz, rahat şəkildə gəlib, yarışları izləyib, təzədən öz vətənlərinə qayıda bilsinlər. Dediyim kimi, bizim üçün ən vacib məsələ ölkəyə daha çox turistin gəlməsindən, daha çox ölkəyə gələn turistlərin ölkədə məmnunluğu geri qayıtmasını təmin etməkdən ibarətdir. Yəni, turist məmnunluğu
turizmin inkişafı da ən vacib elementlərdən biridir və biz də turizm şirkətləri ilə, turizm sənayesi üzvləri ilə ünsiyyətimizdə daim bu məsələni qabardırıq ki, mütləq mənada biz turistlərə ən yüksək səviyyəli xidməti təqdim eləməliyik ki, onlar ölkədə məmnun geri qayıtsın. Əslində Formula 1 və bu tipli yarışlar ölkəyə turist cəlb etmək baxımından çox önəmli, çox vacib yarışlardır, çox vacib tədbirlərdir və birbaşa ölkə rəhbərliyinin tapşırıqları və onun diqqəti və qayğısı nəticəsində bütün bu islahatlar həyata keçirilir. Bütün bu möhtəbər turnirlər ölkəyə ona görə gətirilir ki, ölkəmiz həm tanıdılsın, həm də ölkəyə daha çox turist cəlb olunsun. Və turizm sənayesinin üzvləri də bu məsuliyyəti dərk etməlidirlər və mütləq mənada onlara müraciət edən turistlərlə, onların qonaqları ilə mütləq mənada münasibətlərini, ünsiyyətlərini elə formada təqdim etməlidirlər ki, ölkəyə gələn turist sanki onların birbaşa özlərinin qonağıdır kimi, onların evlərinə gələn qonaqdır kimi ünsiyyət qurulmalıdır və nəticə etibarilə mütləq mənada ölkədən məmnun geri qayıdan turist ya yerdən geri qayıdacaq ölkəyə, ya bununla bağlı ölkə haqqında müsbət imic formalaşdıracaq getdiyi ölkədə və daha çox insanın ölkəyə gəlməsinə şərait yaradacaq və bu əslində hər bir tərəf üçün udmaq, ud konsepsiyasına söykənir və belə uğur konsepsiyasıdır. Bəli, bunsuz hər hansı bir formada inkişafa nail olmaq mümkün olmayacaq. O baxımdan ki, xüsusilə də əslində turizmin inkişafı hər bir fərddən də birbaşa asılıdır. Hətta küçədə gedən insanların turistə olan münasibəti də bu prosesdə birbaşa rol oynayır. Hətta restoranlarda turistlərə xidmət göstərən ofisiantların onlara münasibəti birbaşa rol oynayır. Yəni hər əslində turist üçün yeni bir ölkədə gördüyü hər bir şey ona ölkə haqqında müəyyən bir fikrə gəlməyə əsas verir və biz də mütləq mənə çalışmalıyıq ki, onların ölkədən maksimum şəkildə məmnun geri qayıtmasına nail olaq. Çox sağ olun, təşəkkür edirəm. Realın efirində İsmail Yaşaroğlu idi. Müsahibimiz isə Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Məlləm Qasımov idi. Sağ olun, sağlıqlı qalın.